büyüyüz. Şəki şəhərinə gəlmişik. Gördüyünüz kimi Xansarayının qabağının. Bəyəm, Xansarayının qabağında cəmi 2 dənə ağac var. Bu ağaclar 1530-cu ildə əkiliblər. Bu ağacın hündürlüyü 42 metr. O bir ağacın hündürlüyü isə 32 metrdir. Dostlar, biz Xansarayının yanında durmuşuq. Xansarayının yanında 2 qoruyucu ağac var. Bu 2 qoruyucu ağac sarayı küləkdən qoruyur. Sarayda qızlar və oğlanlar bir-birinlə üz-üzə gəlməli idi. Ona görə ki, qızlar ayrı və plakandan düşürdülər. Qalxırlar, oğlanlar isə başqa plakandan düşüb qalxırlar. Burada xanın öz əsərləri var idi. O da xanın əsərlərində. Yəni,